Azərbaycanda vətəndaşlar problemlərinin həlli üçün dövlət qurumlarına üst tutanda, çox vaxt bürokratik əngəllər və süründürməçiliklə qarşılaşırlar. Bir idarə problemi digərinə yönləndirərkən, qurumlar arasında var-gəl edən vətəndaş bir növ idarələr arası sənəd daşıyan poçtalyona da çevrilir. Bu proses isə onlara həm vaxt, həm enerji, həm də maddi itkilər bahasına başa gəlir. Elə eyni problemdən əziyyət çəkənlərdən biri də Şamaxı sakini Nahid Ədilovdur. O 3 aydır zəhmətlə qazandığı əmək haqqını ala bilmədiyindən şikayətlənir. Deyir ki, buna səbəb törətmədiyi əmələ görə bank hesabına qoyulan məhdudiyyətdir. 3 aydır ki, mən istər yanvar ayının əmək haqqısını, fevral ayının əmək haqqısını və mart ayının əmək haqqısını mən ala bilmirəm. 3 aydır ki, mən evimdə ərzağım da tükənib, dost, tanış, qohum nə qədər verdim də bir qabda yemək verəcək ki, ala ye. Nə qədər adama borc pul verəcək ki, ala bunu müvəqqəti keçincinə. Nahid Ədilovun sözlərinə görə, hər şey bu ilin fevral ayında onun və qohumunun M10 hesabına mənşəyi bilinməyən 5424 manat vəsaitin daxil olması ilə başlayıb. Kiber müdaxilədən şübhələnən Ədilov əvvəlcə banklara və hüquq mühafizə orqanlarına müraciət edib. Cavab ala bilməyəndən sonra isə vəsaiti könüllü şəkildə Dövlət Təhlükəsizlik Xidmətinin istintaq orqanına təqdim edib. Lakin bu müddətdə Ədilovun bank hesabları Nərimanov rayon məhkəməsinin qərarı ilə artıq bloklanıb. Ədilov deyir ki, pulu təhvil verəndən sonra ona hesabların qısa müddətdə 5 martadək açılacağı vəd edilib. Amma aylar keçməsinə baxmayaraq qadağı aradan qaldırılmayıb. İşi atırlar bir-birinin üstünə. Mən fevral ayının 28-də pulumu həmən mənim kartıma gələn, hesabıma gələn, M10 hesabıma gələn pulu rəsmi qaydada qaytarmışam dövlətə. Bununla bağlı həmən o Dövlət Təhlükəsizlik Xidməti mənə verdiyi aktları da dövlət orqanlarına təqdim etmişəm. Amma bu günə qədər mənim əmək haqqı kartım, digər debit kartım, kredit kartlarım bloklanmadan azad olmur. Şikayətçi dəfələrlə aidiyyəti qurumlara müraciət etdiyini, lakin hər dəfə eyni cavabla üzləşdiyini deyir. Heç bir qurum prosesi öz üzərinə götürmür, hər biri ilk addımı digərindən gözləyir. Bir neçə qurumun arasında qalan vətəndaş isə süründürməçiliyin qurbanına çevrilib. Dövlət Təhlükəsizlik Xidmətinin müstəntiqi də mənə Rami Sadıqov mənə bildirir ki, həmin aktı aktla yaxınlaş məhkəməyə, ondan sonra banka, onlar sənin kartı açsınlar da, niyə belə problem yaradırlar? Mən onlara bildirdim ki, həmin müstəntiqə Dövlət Təhlükəsizlik Xidmətinin müstəntiqinə bildirdim ki, yəni o bank mənə bildirir ki, məhkəmə qərar verməlidir. Məhkəmədəki qərar vermək üçün kiber cinayətkarlıqla mübarizə başlayaraq onlara təqdimat yazmalıdır Nərimanov rayon məhkəməsinə. Kiber cinayətkarlıqla deyir ki, Paşapay şirkəti bizə bununla bağlı siyahı göndərməlidir ki, həqiqətən də bu adamla, bu vətəndaş artıq pulu bizim hesabımıza köçürür. Kompüterdə hazırlanıb gətirilmiş bir akt deyil, bu dövlət orqanı adından verilmiş, özə verilmiş ən böyük güc strukturlarından biri olan dövlətin təhlükəsizliyini təmin edən orqan tərəfindən verilmiş bu sənədi tanımaq istəmirsinizə bir söz belə deyim. İqtisadçı Natiq Cəfərlinin sözlərinə görə, Azərbaycan Mərkəzi Bankının və yerli bankların beynəlxalq öhdəlikləri var. Çirkli pulların yuyulması və terrorçuluğun maliyyələşdirilməsinə qarşı mübarizədə sərt tədbirlər görməlidirlər. Lakin problem bu tədbirlərin tətbiqində yaranır. Banklar əvvəl hesaba blok qoyur, sonra araşdırır. Banklar düşünür ki, qoy bəri başdan bir şübhə varsa bloklayım, nəinki bunu araşdırım, sonra hansısa bir addım atım. Bu isə doğru yanaşma deyil, insanların öz mülkiyyət hüquqlarının, yəni pul da bir mülkiyyət hüququdur, vəsait də onun mülkiyyətidir. O hüquqların bəzən məhdudlaşdırılması, belə deyək də, bəlli və əsası olmayan şübhələrlə baş verir və sonradan araşdırmalar aparılır. Doğrudur, yəni sonradan araşdırma nəticəsində hansısa bir problem olmayanda blok açılır, amma vətəndaşın ən azından bəlli müddət, bəlli sürə ərzində öz vəsaitinə çıxış imkanlarının məhdudlaşdırılması doğru yanaşma deyil. Ekspert hesab edir ki, bu tip maliyyə nəzarəti mexanizmləri əsasən Avropa təcrübəsinə əsaslanır. Lakin Azərbaycanda banklar beynəlxalq öhdəliklərə görə özlərini sığortalamaq üçün daha sərt davranırlar. Bizdə o məşhur lətifədə olduğu kimi qulaqları kəsib sonra sayırlar da. Yəni o mənada bir problemdir, bəli. Çünki bütün hesaba blok qoyanda vətəndaşın halal puluna da belə çıxışını məhdudlaşdırırsan da. Axı bunun mənbəyini öncədən yoxlamısan, bilirsən. Bank bilir ki, bu normal bir maaşdır, gəlirdir, fərqi yoxdur, nədirsə. Şübhəli olan hissəni bloklaya bilər. Ondan sonra araşdırma apara bilər. Amma hesabın tamamına blok qoyulması məncə doğru yanaşma deyil.
Dövlət qurumları arasında süründürməçilik problemi uzun illərdir ictimai narazılıq yaradan məsələlərdən biridir. Vətəndaşlar tez-tez müraciətlərinin müəssisələr arasında dövr elədiyini, cavabların aylarla gecikdiyini və məsuliyyətin müxtəlif dövlət orqanları arasında bölüşdürüldüyünü bildirirlər. Hüquqşünasların fikrincə isə bu, vaxt itkisi ilə bərabər həm də dövlət idarəçiliyinə inamsızlığın artmasına da səbəb olur. Azərbaycanda qurumlararası süründürməçilik əsasən konstitusiya və müvafiq qanunlarla tənzimlənir. Məsələn, vətəndaşların müraciətləri haqqında qanunun 4-cü maddəsinə əsasən müraciətlərə baxılmasında ayrı-seçkiliyə və süründürməçiliyə yol verilməməsi əsas prinsiplər arasında yer alır. Eyni qanunun 7-ci maddəsində isə qeyd edilir ki, müraciətə baxan dövlət qurumu məsələni öz səlahiyyətinə aid hesab etmədikdə, müraciəti 3 iş günündən gec olmayaraq aidiyyəti quruma göndərməli və bu barədə vətəndaşı məlumatlandırmalıdır. Həmçinin məsələ bir neçə qurumun səlahiyyətinə aid olduqda, müraciətin surəti həmin qurumlara da təqdim edilməlidir. Hüquqşünas Samirə Ağayeva isə problemin kökünün qanunun boşluğundan deyil, mövcud mexanizmlərin praktikada işləməməsindən qaynaqlandığını deyir. Azərbaycan Respublikasının Konstitusiyasının 26-cı maddəsi mövcuddur və həmin maddəyə uyğun olaraq dövlət hər kəsin hüquqlarının və azadlıqlarının müdafiəsinə təminat verir. Bütün dövlət qurumları vətəndaşların müraciətlərinə vaxtında, hər tərəfli və obyektiv qaydada baxmalıdırlar. Bundan əlavə də dövlət qurumlarının hər birində öz təlimatları var və həmin təlimatlara əsasən onların vəzifələri də var. Hər hansısa bir dövlət qurumu öz vəzifələrini icra etməyibsə və ya onları belə deyək, vicdanla icra etməyibsə, vətəndaş məhkəməyə müraciət edə bilər. Ekspertlərin fikrincə, problemin əsas səbəbləri arasında bürokratik idarəetmə, qurumlararası koordinasiyanın zəifliyi və məsuliyyət mexanizmlərinin effektiv işləməməsi dayanır. Bu mexanizmin qurbanına çevrilən Nahid Ədilov isə hazırda nə ailəsini dolandıra bildiyini, nə kirayə haqqı və kommunal xidmətlər kimi xərclərini ödəyə bildiyini deyir. 2 aydır mən kirayə pulum verə bilmirəm. Ev yəsi mənə xəbərdarlıq göndərib ki, qardaş, yəni o kirayə haqqı Hasan oldu, ev yoxdur verərsən, amma evi boşalt ki. Çünki mənim də ona ehtiyacım var, başqa adamlar istəyir evi ona verəcəm. Onun şikayəti ilə bağlı Dövlət Təhlükəsizliyi Xidmətinə, Daxili İşlər Nazirliyinə, Nərimanov rayon məhkəməsinə və Kapital Banka sorğular ünvanlasaq da, reportaj hazırlanana qədər suallarımız cavabsız qalıb. Nahid Ədilov isə nə vaxtsa suallarına cavab veriləcəyinə, problemin həllini görəcəyinə və yenidən normal həyatına qayıdacağına ümid edərək yaşayır.